Kaskabrı suvarma sistemlerinin balansında 13 nasos stansiya var. Bunlardan 5'i stasyonlardı, kalanlar kür üzerinde kurulmuş kurgulardı. Bu stasyonlar nasoslardan da 34 bin kış otlak sahasında yerleşir bu Hazqabrı Suvarma İdarəsinin nəzdində. Stasyonlar nasoslardan onlar üçün xidmət edir. Bu iki ildə də qış otlaqlar üçün də vaxtında suvarma mövsümü bir şəkil aparılmışdır. Bundan əlavə kür üstündə qurulmuş qurğularda da hər bir nasos stansiyada təmir işləri görülmüş. Vaxtında qarşıdan gələn 2023-cü üçün mütəşəkkil hazırlıq işləri aparılmışdır. Hazqabrı Suvarma İdarəsində bu ilki cari təmirdə də 270 km lildən təmizləmə işləri aparılıb. Hal-hazırda suvarma mövsümü uğurla başa çatıb. Kanallar lildən təmizlənir və buna baxmayaraq həyətyanı, tək bu ərazinin 850 hektar həyətyanı ərazisi var. Buna da burada içməli su olmadığı üçün buna da suyu biz nasos stansiya vasitəsilə veririk.